Səhər-səhər 11-də o gün gəldi ki, 15 xələr var, 5 nəfər var. Blokda qaz işsiz, zat heç nə yox. Martın 15-də Xırdalanda 5 nəfərin meydi tapılıb. Hadisə 28-ci məhəllədəki mənzillərdən birində baş verib. İlkin ehtimal budur ki, onlar evdə dəm qazından boğulublar. Sakit qızlardır, girirlər, çıxırlar, dərslər edir, gəlirlər. İki anabala gəlibmiş, xəstəyə, müalicəyə gəlibmişdir. Meyti tapılanlardan ikisi Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecinin tələbələri olub. Qalanları isə tələbələrdən birinin qohumlarıdır. Hadisənin nə vaxt baş verdiyi dəqiq bilinmir. Qızların yaxınları onlarla əlaqə saxlamağa çalışıb, telefonları cavab verməyəndə narahat olublar, mənzilə gediblər. Bir saylı mənzil Kommunal Təsərrüfatı Birliyinin sədri İmamverdi Sadıxov yerli media müsahibəsində deyib ki, evə daxil olanda onlar artıq keçiniblərmiş. Mənzilin şüşəsini sındırıb bir nəfər gənci içəri saldılar. Həmin uşaq qapını açdı və içəri girdik. Üç nəfər qadın yerdə uzanmışdı, birinin meyti isə onların üzərində idi. Bir qadın isə digər otaqda tək idi və orada ölmüşdü. Dərhal əraziyə polis və təcili yardımı çağırdım. Evdə heç bir qaz iyi yox idi və qaz sobası da yanmırdı. Mənzilin çölündən də qaz bağlı idi. Prokurorluq əməkdaşları hadisə yerindən qaz sobası və digər maddi sübutları götürüb. Faktla bağlı Cinayət Məcəlləsinin səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olma maddəsi ilə cinayət işi başladılıb.